İbtidai sinif müəllimlərinin 14, Azərbaycan dili və ədəbiyyatı müəllimlərinin isə 6%-i ikinci cəhddə də keçid balını toplaya bilməyib. Bunu Elm və Təhsil Naziri Emin Əmrullayev AD Universitetində sertifikatlaşdırma 2024 peşəkar müəllim keyfiyyətli təhsil mövzusunda keçirilən tədbirdə çıxışı zamanı diqqətə çatdırıb. 20% müəllimimiz yüksək nəticə göstərərək, deməli, bu təxminən 51 bal, təxminən 51 bal daha yuxarı nəticə göstərən müəllimlərimizdir. Onların əmək haqqısına, yəni yüksək nəticə göstərən 6238 nəfərin müəllimin əmək haqqısına 35% əlavələr ötən ildən edilib. Azərbaycan dili müəllimlərinə gəldikdə, burada vəziyyət ixtisai təhsilə nisbətən daha qənaətbəxşdir. Burada proses bitib. Ümumilikdə gördüyünüz kimi 9311 nəfər müəllim sertifikatlaşmaya cəlb olunub. 6% müəllim uğursuz olub. 28% müəllim 51% və daha yüksək nəticə göstərib 35% əlavə alır. Belə bölgəmiz var ki, orada 38-39% müəllim 51% nəticə göstərib və 1% müəllim kəsdi. Məsələn, İsmayıl rayonunda cəmi 1% müəllimə təsir edib. Yəni, bu hər yerə eyni cür təsir edir. Emin Əmrullayev həmçinin əlavə edib ki, apellyasiya müraciətlərində balların artırılmasından və güzəştdən söhbət gedə bilməz. Bundan başqa o qeyd edib ki, tədris ilində 150 müəllim metodik nəzarətə cəlb ediləcək. Növbəti illərdə isə sistemə 20% yeni müəllimin gələcəyi gözlənilir. O, həmçinin sertifikasiyanın nəticəsindən asılı olaraq əmək haqqlarının artırılması məsələsinə də toxunub. 887 manatdan 1020 manata qədər qalxması proqnozlaşdırılır. Bu rəqəmlər minimaldır, çünki biz hələ saatların artımını nəzərə almırıq. Yəni, mənada bu sadəcə olaraq artımlar nəzərə alınır. Yəni, o saat, bəzi saatlar çıxar. Çünki riyaziyyat və xaricdə hələ müəllimlərin ikinci şansı olduğuna görə o saatlar o müəllimlərlə qalır. Onlar öz dərslərini keçməyə davam edirlər. Amma növbəti ildə yenə uğursuz olarlarsa proses dayanacaq. Nazir çıxışının sonunda onu da bildirdi ki, hər bir müəllimin ali təhsilli olması vacibdir və qanunvericilik çərçivəsində olan tələbdir. Aytən Sakitqızı, Vüsal Bayramov, APA TV.